Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri, sizlər yenidən xoş gəldiniz. Bura Gəncə şəhərdir. Gəncə şəhərində Atatürk prospektində yerləşən Səfa aptekindən təxminən 100-120 metr məsafədə 2 mərtəbəli binanın ikinci mərtəbəsində Deməli bir böyük sala eyni zamanda iki otaq olan bax qarşıda gördüyünüz belə bir mənzil satılır. Qiymətə 200.000 manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Hal-hazırda mən qapıdan giriş hissəsində yerləşirəm. Gördüyünüz kimi qarşıda deməli hərsa 4dən 4də təxminən bax belə bir ölçüdə belə bir otaq var qabısı dəmirdir. Bildiyiniz kimi bu mənzillərdə sənət çıxarışı olur, yəni açıq xidmət tələb qısadən sənətdir. İndi isə deməli mən sizə zalını göstərirəm. Zalın uzunluğu 6, eni 4 metrdir, hündürdür. Polu taxtadır, yəni möhkəm materialdır, təmirlidir, təmirlinin yəni mən sizə görmək mümkündür. Bildiyiniz kimi deməli Atatürk prospektindən 6 və 7 nömrəli marşrutlar işləyir. Bura isə bu zonadır. 2 tonluq subağı var. Təmirlidir. İnsema səhmlə göstərirəm. Bu hamamın kolonka sistemidir. Evdə ümumiyyətlə kombi sistemidir. İndi isə ikinci otağı göstərirəm. Ölçüsünə görə deməli ikincidir. İkinci otaqdır. Yəni 4x4-dür. Bu cürdür. Yenidən deməli ikinci otağımı sizə göstərdim. Bura isə deməli ölçüsünə görə ən kiçik otaqdır. Deməli başqa regionlar çündə onu da deyim ki, Səfa Apteki Heydər Əliyev prospektində yerləşən beynəha Xəsəxananın arxası demək mümkündür. Yəni orientrovsun oran dedim sizə. İndi mətbağını göstərirəm. Mətbəxi həqiqətən böyükdür. Bax yenidən. Demə harsa uzunluğu 6 metrdir. Kombi sistemidir evdə. Çox yaxınlıqda 18 və 29 nömrəli orta məktəblər yerləşir. Yenidən mən sizə mətbəğini göstərirəm. Bax belə bir İ 1 otaq, 2 otaq, 2 mərtəbəli binanın 2-ci mərtəbəsində olan mənzilin qiyməti 50.000 manatdır. Qiymətində mütləq məndə bildiyimə görə razılışma olmalıdır. Yenidən, deməli mən sizə koridoru göstərirəm. Bax belə, sizlərə uğurlar.